Salam əziz izləyicilər deyək. Bu video başlamadan öncə, dərsə başlamadan öncə, bu videoya baxmadan öncə sizə Facebook qrupumuzu tanıtmaq istəyirəm. İngilis dili sadə izahda qrupu var. Belə ingilis dilinin ingilis dili haqqında çoxlu köməklər ala biləcəyiniz qrupdur. Bu qrupu əgər ingilis dilinə maraqlanırsınızsa, bu qrupu qaçırtmayın. Hələ TGDK imtahanlarına və ya magistrantura və ya abituriyent imtahanına hazırlaşırsa, bu qrup sizin üçün əvəz edilməz bir qrupdur. Azərbaycanda demək olar ki, ən aktiv qrupların içində gedir. Yəni, bu qrupda hər şeyin, ingilis dilinə aid hər şeyə cavab tapa bilərsiniz. Və bu qrupa üzv olanda görürsünüz, mən burada hər gün ən az heç olmasa 20-30, bəzən də 50 dənə suallar paylaşıram. Bunun bizim qrupun fayl bölməsində də çox şey tapa biləcəksiniz. TGDK kitabının, məsələn, testlərinin cavablarını ya da test toplusunun cavablarını bu fayl bölməsində tapa bilərsiniz. Sınaqlar vardır. Müəllimlər olsun, tələbələr olsun, bu qrupu sizin üçün deyək, əvəz edilməzdir. Adı nədir qrupumuzun? İngilis dili sadə izahda qrupudur. Bir-iki dənə daha başqa qrupumuz var, amma bu deyək ki, ən aktiv qruplarımızdandır. Bu gündəlik olaraq burada yüzlərcə məlumatlar paylaşılır və çox tez də cavab tapa bilərsiniz. Məsələn, YouTube-da siz mənə sual verirsiniz, bəzən o sualı gec cavablaya bilirəm, çünki o videoya getmək lazımdır, videonun altında yazmaq lazımdır və s. Amma yəni, Facebook-da tez bir zamanda, yəni deyək ki, atırsınız ağzı və o anda sadəcə mən deyil, bu qrupda yüzlərcə ingilis dili müəllimi var. O müəllimlər sizin sualınızı görür, adminlər sizin sualınızı görür və cavablamağa çalışırlar, narahat olmuşsunuz. Yəni, sizin ingilis dilində bilmədiyiniz şeylərin çoxunu burada cavablarını tapa bilərsiniz. Ona görə bu qrupu qaçırtmayın uşaqlar, bu qrupa gəlin. İngilis dilini öyrənək, bir yerdə öyrənək. Daha maraqlı olacaq bizim bu qrup. Yəni, indi də maraqlıdır. Heç bir ingilis dilinə aid heç bir sual geridə qalmır, yerdə qalmır. Və hər gündə yeni şeylər öyrənir, sırası ilə suallar paylaşıram. Gələn bir yerdə ingilis dilini öyrənək. 7-7 quyruğuna gəldik burada deyərlər uşaqlar. 281-ci test və sondur, bitirir artıq. Bu vərəqdə son bitirir. Bu vərəqi izah eləyəcəm və bitirəcəyik bu testlərə. Bu qədər deyək. 281-ə baxırıq. 281. Was enjoying. Ləzzət alırdı. Was təkdə olduğuna görə şükür. Olu çıxıram. Olun xəbəri cəm olar. İkinci boşluq isə were. Some olar cəm. They olar cəm, some olar cəm. Okay. Üçüncü boşluqda da were uşaqlar. Baxın. Another-ın xəbəri təkdə olardı. Bunu atıram. Every isimsiz işlənməzdir. Bunu atıram. Qaldı kim qaldı? A variantı qaldı. A variantı doğru oldu. Çünki C-də every isimsiz işlənməz. Yanında mütləq bir şey olması lazımdır. 281-də A variantı olacaq uşaqlar. Tərcüməsini eləyirəm. Everyone was enjoying the party. Hər kəs partidən ləzzət alırdı. Hər kəs partidən ləzzət alırdı. Some were joking, bəziləri zarafat edirdi. The others were talking, o bizlər danışırdılar. 282-yə baxırıq. 282. Çəkdi. There is paper. Paper sayılmırsa. In my desk. Demək istəyirəm, üstündə kağız vardı. Go and ask. Get və istə. Get istə deyirəmsə uşaqlar, demək kağız yoxdur. Kağız yoxdursa, no işlədəcəyik. Get və istə. Kağızım yoxdur. Get heç kağız istə. Yoxsa biraz kağız istə. Biraz kağız istə. O da D variantı doğrudur. Get biraz kağız istə. 282-də uşaqlar oldu. D variantı. There is no paper left in my desk. Stolun üstündə heç kağız qalmayıbdır. Go and ask for some more paper. Get biraz kağız istə. They will give us if they have any. Onlar mənə verəcəklər ya da bizə verəcəklər əgər bir az vardırsa onlarda. 283-ə gəldik. Var. I don't like people. People uşaqlar təyin bir cümləsində canlını which ilə göstərmərik. What-ın önündə isim gəlməz. People onlar olduğuna görə people da ourselves olmaz. Qaldı C variantı. I don't like people who think too much of themselves. Mən özləri haqqında çox düşünən insanları sevmirəm. 283-də C variantı olmuş. 284-də baxırıq. Town təkdədir. Baxaq, okey.
has. Demek her şehrin ya da her şehrin öz. Buraya koyacak ITS. ITS harcadır. Evrinden of olmaz onu atıram. Kaldı B variantı. ITS'ye göre başka bir yerde görmürüm. Oldu B variantı 280. 284 uşaqlar. B variantı oldu. Tərcüməsini eləyək. Each town has its own special industry. Hər şəhərin özünün xüsusi sənayesi var. Özünün xüsusi sənayesi var. Noya gəldi uşaqlar. 285-dəyik. Diqqətlə qulaq asın uşaqlar. Diqqətlə qulaq asın müəllimlər. Çox önəmli bir yerə gəldi. Nodan sonra artikl gəlməz dedik. Baxın, ən üzərində onun artikldir, ən üzərində onun artikldir. Artikılları atdım. Our isə sonda gəlməz. İsim olması lazımdır burada. D variantı. Qaldı D variantı. No other house in the town was as popular as theirs. Başqa heç bir şəhər onlarınki kimi məşhur deyildi şəhərdə. D variantı oldu. 286-ya bax. Ask. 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 Else-dən soruşaqlar törəmə gələr. Any tək gəlməz. Demək, get başqa birinə soruş. Mən heç nə bilmirəm. Any-ni də çıxın. Ask somebody. Something bir şey deməkdir. Get bir şeydən soruş demək məntiqsiz olar. Get bir şeydən soruş. Elə şey olar. Get bir şeydən soruş. Nə deməkdir? Get birisindən soruş. Mən bilirəm. Heç nə bilirəm bunun haqqında. B variantı. I know cümləsi təsdiq olduğundan anything işlətmirəm. Anything inkarda işləyərdi. 286-da. B variantı oldu. Tərcüməsində deyək. Ask somebody else. I know nothing about it. So I can't tell you anything. Sonunda da inkar olduğuna görə anything-i qoydu. Get başqasına soruş. Mən heç nə bilmirəm bunun haqqında. Və buna görə də sənə heç nə deyə bilmərəm. Sənə heç nə deyəmərəm. Get başqasından soruş. Gəl Həsən müəllimdən soruş. Getdi. There are decorative plants on... Either-dən sonra uşaqlar cəm gəlməz. Baxın, either-dən sonra tək gəlir. Onu attım. Another-dən sonra cəm gəlməz. Onu da attım. Bir ilə üç qaldı. A variantı. Səhvləri çıxdım. Düzləri sizə verdim. 287-də A variantı. People cəmdədir. Hə, baxaq. 288-də fərqli bir yoldan getməkdir. If you want to know a country and... Əgər sən ölkəni və nəyi tanımaq istəyirsənsə, onun əhalisini. ITS. It's people. Onun əhalisini tanımaq istəyirsənsə, it is advisable, məsləhətlidir ki, it is advisable, it is advisable, şəxsi cümlə, to visit it, məsləhətlidir ki, ziyarət edəsən onu, o da H variantındadır, H variantında yox, Z variantındadır deyəsən, Z variantı, doğru oldu 288-də Z variantı, 289-da gedir uşaqlar, words cəmdə olduğuna görə bax, demək, turistlər eşitə bilmirdi. Others-dan sonra isim gəlməz. Atıram. Baxın, bu iki others-dan da sonra isim gəlməz. Bunu da atıram. Qaldı 3-4. Baxaq, 289-da 3-4 aradadır. 3-4. Z variantındayım. 289-da Z variantı. 290-a gəldi. Children, uşaqlar. Why don't you want my colleague to meet you himself? Ya da herself. 1-3 yazaq. İndi deyəcəm 90-da 1-3. Demək, uşaqlar, nəyə görə istəmirsiniz ki, mənim iş yoldaşım görüşsün sizlə özü. İş yoldaşım, burada bəlli deyil bu kişidir, qadındır. Ona görə himself kişi olma ehtimalına qarşılıq, herself qadın olma ehtimalına qarşılıq. Doğru cavabımız 1-3, B variantı oldu. Doğru cavabımız B variantı oldu uşaqlar. 291-ə baxaq. 291 elə birinci testimiz, yəni 291 testinin qaysaz birinci testdə görəsiz onun kopyasıdır. Friend